11-ci sinif coğrafiya fənni üzrə 6-cı, yəni sonuncu kiçik summativ qiymətləndirmə üzrə metodik vəsaitdə verilən nümunəvi suallara baxırıq. Deməli, birinci sualda bizə deyilir, uyğunluğu müəyyən edin. Deməli, bizə iqtisadi inteqrasiyanın növləri verilib, onları ölkələr üzrə uyğunlaşdırmaq lazımdır. Deməli, birinci bizə iqtisadi ittifaq verilib. İqtisadi ittifaq səciyyəvidir Rusiya və Braziliya üçün. Ümumi bazar Malayziya və İndoneziya. Azad ticarət zonası ABŞ və Avstraliya üçün. İqtisadi və valyuta birliyi İtaliya və Fransa. Gömrük ittifaqı Çili və Cənubi Afrika Respublikası. Güzəştli ticarət zonası isə Çad və Mali üçün səciyyəvi xüsusiyyətdir. İkinci sual. Beynəlxalq maliyyə mərkəzində aparılan əməliyyat növlərini müəyyən edin. Deməli, əsasən beynəlxalq maliyyə mərkəzlərində pulla əlaqədar əməliyyatlar həyata keçirilir. Deməli, qiymətli kağızların dövriyyəsi, deməli bu bizim üçün lazımdır. Neft satışının təşkili bu aid deyil. Miqrasiya nizamlanması aid deyil. Qızıl alqı-satqısı aiddir. Viza rejiminin tənzimlənməsi aid deyil. Kreditlərin verilməsi aiddir. Siyasi məsələlərin həll edilməsi aid deyil. Valyuta bazarının tənzimlənməsi aiddir. Yəni cavab 1, 4, 6, 8 olur. Üçüncü sual. Xəritəyə əsasən səhv variantları müəyyən edin. Deməli, birinci bizə Müstəqil Dövlətlər Birliyi MDB verilib. 12 Ukrayna MDB-nin üzvü verilib, amma artıq Ukrayna MDB-nin üzvü deyil. 2010-cu ildə Ukrayna MDB-dən çıxdı. Deməli, səhvdir. 7 bizə Qazaxıstan MDB olsa da 8 İran da MDB deyil. Deməli, ümumiyyətlə bu variant səhvdir. Deməli, götürürük. Latin Amerikası İnteqrasiya Assosiasiyası, yəni ALADİ. ALADİyə həm Braziliya, Peru və Argentina hər üçü aiddir. Deməli, bu variant düzgündür. NATO 1 Kanada, 13 Böyük Britaniya, 11 Fransa, bəli, hamısı NATOya aiddir. Bu variant da düzgündür. İqtisadi Əməkdaşlıq Təşkilatı 7 Qazaxıstan İslam ölkəsidir. 1 Kanada İslam ölkəsi deyil. 2 ABŞ 2 də aid deyil. 16 İndoneziya aid olsa da variant ümumiyyətlə səhvdir. Deməli, A və D variantları da səhvlik var. Sonra dördüncü sual. Oğuz yarım qrupuna daxil olan xalqları tapın. Deməli, Qaqavuzlar bəli Oğuz yarım qrupudur. Türkmənlər Oğuz yarım qrupudur. Qırğızlar Qıpçaq yarım qrupudur. Yəni lazım deyil bizə. Həmçinin Altaylar da Qıpçaq yarım qrupudur. Aid lazım deyil bizə. Sonra Tatarlar Bulqar yarım qrupudur. Lazım deyil. Türkmenlar bəli Oğuzdur. Lazımdır. Uyğurlar da aid deyil Oğuz yarım qrupuna. Uyğurlar əsasən Uyğur yarım qrupuna aiddir. Bu da bizə lazım deyil. Sonra Başqırdlar Bulqar yarım qrupuna aiddir. Lazım deyil. Şorlar da həmçinin Uyğur yarım qrupuna aiddir. Aid deyil. Özbəklər də Uyğur yarım qrupuna aiddir. Deməli, burada Qaqavuzlar, Türkmenlər və Türkmanlar Oğuz yarım qrupuna aiddir. 1, 2, 6. Sonra növbəti suala baxaq. Cod yarpaqlı həmişə yaşıl meşə və kolluqların, qarışıq meşələrin və çöllərin yayıldığı türk dövlət və qurumlarının ardıcıl yazın deyir bizə. Deməli, cod yarpaqlı həmişə yaşıl meşə və kolluqlar əsasən Aralıq dənizi sahillərində formalaşır. Aralıq dənizi sahilində yerləşən yeganə Türk Respublikası isə Türkiyədir. Deməli, avtomatik A və C variantları gedir. Sonra baxaq, ikincidə bizə deyilir qarışıq meşələr. Qarışıq meşələr Tataristan və Azərbaycan verilib. Əsasən qarışıq meşələr yayılıb Tataristan, Volqa-Ural boyu regionunda. Tataristanda əsasən daha çox geniş yayılıb qarışıq meşələr. Həmçinin digər variantda isə bizə çöllər. Çöllər də həmçinin Qazaxıstanda geniş yayılıb. Yəni düzgün cavab Türkiyə, Tataristan və Qazaxıstan olmalıdır. Yəni B bəndi düzgün cavab olmalıdır. Deməli, bunlar metodik vəsaitdə verilən nümunəvi test tapşırıqları oldu. 5 dənə nümunəvi test tapşırığı verilib 11-ci sinif metodik vəsaitində.